Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammerin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibərovada. Azərbaycan-Ermənistan sərhəddində vəziyyət hələ də gərgindir. Azərbaycan kütləvi informasiya vasitələrinin məlumatına görə Tovuz rayonunun Ermənistan tərəfindən Dondar Qurçu kəndinin bombalanması mülki şəxslərin evlərinə ziyan vurub. Lakin bombardıman zamanı dinç sakinlər xəsarət almayıblar. Ermənistan baş naziri Nikol Paşinyanın sözlərinə görə 100 nəfərlik Azərbaycan ordusunun bir qrupu nəticəsiz Ermənistana daxil olmağa çalışdı. O bildirib ki, Azərbaycan təxribatçı qrupu mövqelər almağa çalışdı, lakin Ermənistan ordusu düşmən hərəkətinin qarşısını aldı. Ölkədə koronavirusa 3 yeni yoluxma halı qeyd alınıb, 10 nəfər isə sağalıb. Yoluxan yeni şəxslərdən biri idxal olunub. O, yük avtomobilinin sürücüsüdür. Yoluxmuş 2 şəxsin mənbəyinin araşdırılması prosesi bu vaxta da aparılır. Bu vaxt üçün ölkədə koronavirusa 1006 yoluxma halı təsdiqlənib. Baş nazir Maliyyə Nazirinə COVID-19-dan təsirlənən ünvanlı sosial yardım alanların siyasına yenidən baxmağı tapşırıb. Bildirilib ki, hökumət tərəfindən hazırlanan sosial yardım paketləri artıq 721 min vətəndaş tərəfindən qəbul edilib. Müdafiə Nazirliyi faktiki sahibləri üçün 5000-ə qədər mənzili qanuniləşdirdi. Söhbət həm hazırki, həm də keçmiş hərbiçilərdən, sosial olaraq müdafiə ehtiyaclayan ailələrdən və məcburi köçkünlərdən gedir. Hökumət artıq Müdafiə Nazirinin təşəbbüsünü dəstəkləyib. Əsirliyin 6-cı günü və Gürcüstan vətəndaşının bu vaxtadək naməlum taleyi Zaza Qaxalacanın yaralanaraq əsir götürülməsindən sonra Rusiya təxribatçı əməllərini davam etdirir və rəsmi Tbilisinin ünvanına ittihamlar səsləndirir. Rusiya Xarici İşlər Nazirliyinin bəyanatına görə Gürcüstan baş verən hadisəni siyasiləşdirməyə çalışır. Qaçırılan Zaza Qaxalacanın ailəsi beynəlxalq birliyin maksimum iştirakını tələb edir. Onlar ümid edirlər ki, yaxın gələcəkdə qırmızı xaç yaralı və qaçırılan Gürcüstan vətəndaşına ziyarət edə biləcək. Uçuş tezliyi ölkənin nə dərəcədə təhlükəsiz xidmət göstərəcəyindən asılıdır. İqtisadiyyat Nazirinin məlumatına görə Air France və Air Baltic ilə danışıqlar ən yaxın zamanda bitəcək. Lufthansa ilə səfəri artıq razılıq əldə edilib və avqustun 2-sindən uçuşlara başlanılacaq. Prokurorluq Milli Hərəkatın Siyasi Şurasının üzvü Otar Siradzənin qrup şəklində zorakılıqda itham edib. Hadisə 4 iyul 2020-ci ildə Ambrolauris şəhərində baş verib. Qrup zorakılığı faktı ilə əlaqədar itham Otar Siradzə ilə birlikdə qardaşına qarşı da irəli sürülüb. Abxaziya Ali Şurasının sədri Qali rayonundakı çətin vəziyyətdən danışır. Cəmal Qamxariyanın sözlərinə görə, vəziyyət həm siyasi, həm də iqtisadi baxımından olduqca əhəmiyyətlidir. Onun sözlərinə görə, maaşlar və pensiyalar vaxtında verilmir. Abxaziya Ali Şurası sədrinin sözlərinə görə, Qali rayonundakı vəziyyət xüsusilə çətindir. Kaxetidə baş verən təbii fəlakətin vurduğu ziyan və onun nəticələri artıq yollara düşmüş ağacların təmizlənib və magistral yollarda nəqliyyat pulsuzdur. Strateji baxımından güclü küləklər yaşayış evlərinin damlarını uçurduğu Kondol kəndindəndir. Fəlakət Tel Aviv, Areli və Qurcani bələdiyyələrinə xüsusilə təsir edib. Bu siz 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.